Arzulamaq önəmlidir, deyirsiniz, Bəhram əlim. 51 yaşından sonra indi hansı arzularınız var? Çox arzularım var. Rus dində belə bir anlayış var, deyir. Çılayıq ümrəyət, qıqda pilisdə öt miçdət. Bunu mən dəfirlər demişəm, ola bilsin, təkrarçılıq olsun. İnsan arzu ilə yaşamalıdır və xəyallarla yaşamalıdır. Və keçən dəfə bir jurnalist mənə sual verdi ki, qorxduğunuz nədir? Deyirəm ki, ən qorxduğum şey odur ki, Azərbaycan gəncləri arzularla yaşamırlar. Xəyallarla, xəyal qura bilmirlər. Bu da böyük faciə gətirə bilər. Çünki hər bir insan, hər bir qadın, hər bir kişi gərək xəyallarla yaşasın və o xəyalları ola bilsin, o xəyallar gerçəkləşməyəcək, ola bilsin, amma o məqsədlərə qoymalıdır, o məqsədlərə getməlidirlər yaxşı niyyətləri ilə. Hüseyin Cavid deyir bu yerdə. Amma bir də özür istəyirəm, mən özü fatalistəm, düzdür. Mən fatalizm nədir? Yəni, türklər ona deyir qədərçi. Yəni, qədərimizi bilir, bilir ki, bu olmalıdır, olacaq. Bəlkə ona görə də biraz həyatda rahatam, büyükü verilişdə rahatam. Və Hüseyin Cavid demişkən... İnsan yaşar isə az çox xəyal içində yaşar. Bəli. Yəni, ondan qarağda olanları, onsuz da istirab filan, beş məkan. Bəs gənclərdə müşahidə edirsiniz ki, arzuları yoxdur. Bunu... Demirəm, yəni, müəyyən kütlədə belə görürəm ki, sönüblər, sönmək olmaz. Mən onun səbəbini nədə görürsünüz? 52 yaşında kişi sönməmişəmsə, o boyda üzr istəyəm, üzr istəyəm efirdə, xəstəliyimdən sonra təzdən bu dünyaya qayıtmaq, 20 gün komadan sonra zəifləmişdim. Mən heç bir insana, heç kimi arzulamıram o mən keçdiyinə, həmi keçsinlə, hətta düşmanlarıma. Ondan sonra özümə gəlmişəm və bundan sonra daha da istəyirəm, yaxşı yaşayayım, daha da gözəl həyatda, gözəl işlər görürüm, çalışırım. Bəhram mən bu xəstəliklə bağlı bir sualım olacaq mənə. Xahiş edəcəm, bir dənə zəhmət olmasa Bəhram mənlə şirin söhbət olacaq, bilirəm, yadından çıxmasın deyənə xatırlasınlar. Amma bu arzu məsələsini dəqiqləşdirin, bir dənə soruşum, sonra keçək həmin buyur məsələyə. Deyirsiniz, ha, məsəl üçün, arzuları zəifliyib və yaxud da ki, yoxdur əksəriyyətində. Onun səbəbini nə də görürsünüz? Niyə zəifliyib arzuları gənclərin? Bilmirəm. Mənim zənnimcə ən yaxşı olsaydı, yaxşı olardı ki, siz həmən o cavanları dəvət edərdiniz verilişə, amma bu çətindir. Və yaxud da bu verilişi diyandırandan sonra kameranı götürürsünüz, gedirsiniz şəhərə və 28 may metrosunun qabağında sorğu aparırsınız, suallar verirsiniz ki, sənin nə arzu var, nə arzulursun, qoy arzularını danışsınlar. Görək, doğrudan da olan arzuları var, onların xəyalları var, nəsə qururlar, mən qururdum. Mən 1-ci sinifdə də qurmuşam, 5-ci sinifdə də, 10-cu sinifdə də, institut zamanında, KV zamanında, həmişə onu ki, Allah da Allah bilir. Mən üçün qapı açıb, büyüklərdə oturmuşam, ən azı 10 milyonlu xalqın qabağında siz Mərdəranlı balası gəlib, mənə dəvət edəmiş verilişə, oturub dərdləşirəm sözün yaxşı mənasında. Bu da mənim arzum olub ki, ha vaxtı mənə hörmətli insanlar dəvət edəsin verilişə. Balaca bir məqsəddir, balaca bir arzudur, amma olub da, istəmişəm bunu, Allah da alın, bunu mənə verib. Amma onu vermək üçün də sən hərəkətdə, fəaliyyətdə olmalısın və o məqsədi görməlisən, məqsədi yönünü hərəkət eləməlisən. Yoxsa oturur bütün skamekada, skamyada, semiçka çıxdı parkda. Motivasiyanı kim verir sizə? Motivasiya özüm, kim verə bilər mənə? Məsəl üçün, insanın həyatda bir... Mənə motivasiya verən özüməm. Öz-özümü götürüm, saçımdan böyle kaldırırım. Aha. Motivasiya mən həmişə dəfələr demişəm ki, bir dəfə olur, iki dəfə olur. Maksimum üçdən sonra ölür motivasiya. Güləşçilərimiz gəlir Avropa çempionu olur, dünya çempionu olur. Bu yaxud da cüda istərimiz, cüdoçularımız üçüncü dəfə dünya çempionu oldular. Düz deyil, bu yoxumuzdur. O yaşda ən ilk, keçən də Elxan Məmmədov dedim, İlk dünya çempionumuza, cüdo üzrə 11 il bundan qabaq olmuşdu. Mən ona dedim ki, sən bilirsən, baxmayaraq məndən 10 yaş balacadır, sən mənə motivasiya elədin. Aha. Ki, sən 35 yaşında cüdoda gəyib dünya çempionusansa, bu mənim üçün böyük motivasiyadır, 45 yaşında kişi üçün. Ki, adam bilir ki, öldü də, 35 yaşında dünya çempionu olmaq olar. O mənə sübut edir ki, bəli, olar. Və mən də oturub 52 yaşında düşünürəm ki, əgər bu bunu edə bildisə, mən niyə eləmirəm? Və yaxud üzr istəyirəm, cənab prezident turnikdən asılır, bax, 10 dəfə bax, belə patiya gibidir, dartılır da. Baxıram, deyirəm, mən niyə bunu bacam? Cənab prezident mənə motivasiya verir ki, əgər mən bu yaşını, özü də deyir, yaşını eləyə bilirəmsə, mən niyə? Ona görə mən hər gün başlayıram, məşq edirəm. Mənə üçün motivasiyadır. Yəni, tək mənə yox, düşünən insan üçün o hərəkət, o fəaliyyət, o görüntü sənə üçün motivasiya olmalıdır.
Hər insanın öz motivasiyası. Biri pul qazanmaq istəyir, para qazanmaq, biri milyonçu olmaq istəyir, biri ev tikmək istəyir, biri avtomobil, biri həkimliyə yiyələnmək istəyir, biri rəssam olmaq istəyir, biri torpaq almaq istəyir, orada nəsə. Yəni, hər insanın öz məqsədi var. Mənim indi məqsədim, birinci üzr istəyirəm hamımızdan, sağlam olmaqdır. Çünki Allah Taala bu orqanizmi bizə verib, necə deyirlər, əmanət kimi, biz onu sağlam qaytarmalıyıq. Və bu yolda sual verə bilərsiniz, nə edəmsən? Mən içkidən uzaqlaşmışam. Gələcəm, o nöqtələrə gələcəm, Bəhram əm. Hamısı detallı şəkildə qeyd olunub burada və mənim zehnimdə olaraq bir-bir soruşacağım sizdən. Mərhələli şəkildə. Bəhram müəllim, mənim cavabımdan mən sualıma cavabdan belə başa düşdüm ki, yəni mənə kim motivasiya olacaq? Mən cəmata motivasiya oluram. Bir mənada zarafat edirəm təbii ki, icazənizlə. Çünki siz həqiqətən də motivasiya alınası insansınız. Məsələn, xəstəliyə qalib gəlmək məsələsində. Yox, mən qalib gəlməmişəm. Estağfurullah. O fatalizmdir. Mən Allaha təvəkkül eləmişəm. Mən hər gün oyanandan sonra ancaq dua eləmişəm. Ancaq zikr eləmişəm ki, Allah Taala mənə qayıt. Mən o mübarizə aparıram. İndi mən mübarizə aparıram. Ki, səhətimdə problemlər var. Görürsünüz, gecikdim 35 dəqiqə verilişə. Halbuki 4 il bundan qabaq mümkün deyildi ki, mən verilişə gecikdim 35 dəqiqə. Mən 15-20 dəqiqə, yarım saat tez gələrdim. Problemlər var, amma onunla mən mübarizə aparıram ki, niyə? Niyə? Olub, hadisə baş verib, keçdi. İndi zəhmət olmasın. Səhər dur velosipedini sür, axşam gir üzgüçülüyə, gimnastika ilə, yoga ilə məşğul, fikirləri dəyiş, gözəl insanlarla ünsiyyətdə ol, baxsınlar, danışsınlar, qəşəng söz desinlər, qəşəng sözü al, informasiya dəyiş, supervizya ilə, psiyatriyə də onu deyirlər ki, insanlar gələ bir-birindən ünsiyyətdə olsun ki, yaxşı söz eşitsiz qulağı gündə bir 10 dəfə ən azı. Bunları edirəm. O şey qaldı motivasiya, deyirsə motivasiya 1, 2, 3 ölür. Əgər bunları sən həyata keçirmək istəyirsənsə, birinci növbədə nizam-intizam olmalı. Bəs təməlində nə dayanır? Yaxşı, kim motivasiya edir, onu aydın oldu. Aha. Bəs təməlində nə dayanır? Məsəl üçün, saydınız ki, məsəl üçün, biri səhər tezdən pul üçün yuxudan durur, biri övladları üçün yuxudan durur, biri valideynləri üçün, biri təkcə özü üçün. Sizi bəs nə motivasiya edir, yerinizdən nə qaldırır? Yəqin sevgi. Sevgi? Ha. Nəyə sevgi? Həyata. Həyata sevgi, dövlətə sevgi, məhəbbət ölkəyə, valideynlərimə, övladlarım. Ümumiyyətlə, sevgidə vacibdir ki, tək qadını sevəsən. Mamanı da sevəsən, papağı da, millətvi də, prezidentvi də, dövlətvi də, hər bir güləşçi də. Çünki dünya çempionu, mən sevirəm o adamı. Deyəm, sağ ol, mən indi gedəcəm başqa ölkəyə, deyəcək ki, mənim Avropa çempionu var, dünya çempionu var, mənim Avrovision-da birinci tuhanı var, mənim. Sevirəm də, məndə Allah Taala o gücü verib, digər insanların qələbələrinə sevinməyə. Bu günlər süd veriliş, açmışsınız 7-8 yanvar ayının verilişləri. Sabah mənə zəng vursunuz ki, mən var. Fren veriliş getirir, 1 milyon baxış olacaq. İnan mənə ki, mən sizdən çox sevinəcəm ki, mənim qardaşım verilişi bu, 11 milyon baxıblar verilişdə. Bax, deyirəm, artıq ucu sevinirəm, kövrəyirəm. Niyə deyirəm? Bu da sevgidən irəli gəldi. Ki, hamımız yaxşı, bax, bir yaxı gəlirdim bura ofisimizə, gördüm bir dənə qaşaq avtomobildir. Bəli, bəli. Başqası deyədi, amına bax, köyənə avtomobil gətirir, qoyub bura. Hə, bu, qoyub bura maşın ki, Mən dua edirəm, deyəm, ay Allah, nə yaxşı maşın, qəşək maşınımız var Bakıda, Azərbaycanda, hansı Azərbaycanlı barası gətirib onu, qoyub belə maşınların sayı çox olsun ki, şəhərdə gəzəndə turistlər, ya Azərbaycanlılar deyilir ala bu, adlarını çəkmirəm, o filmindir maşında olsun da, mənim məmləkətimdə sevinirəm də. Niyə yox? Bəhram əlim, bu əldə etdiyiniz ki var, bir müsahibənizdə demirsiniz, amma izah eləməmişsiniz. İzah eləməyinizi heç istəməyəcəm də, çünki həmin o əldə etdiyiniz məziyyətlər, o mənəvi hal danışdıqca itə bilər. Həmin o əzab əziyyətə dəyərdimi indi əldə etdiyiniz ondan sonraki mənəvi hal, ondan sonraki hiss etmələr, ondan sonraki düşüncədə genişlər? Dəyərdimi o xəstəliyə, o əzab əziyyətə? Əlbəttə, insanın Covid-dən söhbət edəyəm də, Yəni, həyatında kulminasiya oldu. Bir insanın öz dramaturgiyası var. O dramaturgiyanın ana xətti var. Mənə gəldi, çıxdı o 49-48 yaşında kulminasiya, çevriliş, 180 dərəcə çevrildi. Halbuki 25 il bundan qabaq da o hadisə baş vermişdi, çevriliş olmuşdu həyatımda.
həyatımı dəyişmişdim. İndi də dəyişdim. İndi biraz rahatlamışam, biraz səbirli olmuşam, daha da təmkinli olmuşam. Oturub yavaş-yavaş öz işlərimi görürəm. Və heç yana qaçmıram, heç yana tələsmirəm. Rusların bir sözü var, Azərbaycan sözünün tərcüməsini bilmirəm. Suita. Suita. Yəni, özümdə o yoxdur belə, həyəcanlı ki, onu çatdırmayacağım, bunu eləməyəcəm. Sakit. Həmin vaxtı, həmin yerdə, həmin andasız. Evet. Ən önəmli şeylərdən evet. biridir. Bütün bu dini məsəl üçün istər ibadət vasitələri, bəl, istər bəl, meditasiya filan, hamısı bəl, ona köklənməyə bəl. Çalışır ki, həmin an, həmin yerdə ol. Sizə baxanda həmin o meditasiyanı yaşamaq olur. O rahatlıq tapır da, insan onda rahatlıq tapır. Bəhram əm, nə üçün əlinizi havaya qaldırıb, yumruğunuzu sıxıb, irəli deyib cəmaatı arxalıqca apararsınız? Belə bir hadisə nə ola bilər sizcə? Heç nə, mən kimə, mənim nə ixtiyar var ki, insanları qabağa aparım? Mən özüm əskərəm, mən o yumruğu gözləyirəm ki, o yumruğun içində irəli, mən də o yumruğun arxasıca. Amma mən əskərəm, mən balası bir detalam, mən rəhbər deyirəm, mən lider deyirəm. Xarakteriniz elə deyil demək istəyirsiniz? Var, var daxilində, onu, yəni, kollektivdə işləmək və o kollektivlə nəsə ortalığa çıxarmaq. Bu təvazökarlıqdır. Yox, təvazökarlıq deyil, sadəcə qorxudur. Qorxudur, qorxudur. Məsuliyyətdən? Məsuliyyət Allah Taala qarşısında. Aha. Ki, sabahlar Allah eləməsin, nəsə baş verə bilər, mənim o arxamıza gələn kütləyə düzgün apara bilmərəm. Bəs ehtiyac olsa ki, həmin anda həmin o məsuliyyəti sizdən başqa heç kim boynuna götürə onda, bilməz? Onda heç kimdən soruşmayacağım, bizim bir əli. Amma da arxamca aparmayacağım. Özüm göstərəcəm ki, yolu budur, kim arxamda gəlsin. İstəyirsə gəlsin. Gəlsin, gedək. Yarım əsirdən çox yaşınız var da. Yarım əsir yaşamışsınız. Cəmi cümlətən yarım əsir yaşamışsınız. Hələlik, inşallah. Demək, kitablar çap eləyirsiniz. Hmm. Neçə müddətdir başlamışsınız artıq? Ən ilk kitabımı 23 yaşında yaşamışsınız. Yox, intensiv. İntensiv olaraq 4 ildə. 4 ildə. Uşaq ədəbiyyatı. Uşaqlar yəni, üçün, mən ancaq uşaqlar üçün bıraxıram da kitabı. Uşaqlar üçün. Mən sizinlə bitirdim də, mən keçən də verilişdirdim ki, böyüklərlə mən qutardım, mən uşaqlarla məşğulam. Çünki böyükləri deyirəm, başa düşmürlər məndən istəyirəm belə deməkdə. Ona görə başlamışam uşaqları marifləndirmək ki, sabah pensiyaya çıxanda, bulvarda oturanda həmən uşaqlar deyir ki, tutsamı çox zedişku. Uşaq vaxtım onun kitablarını oxuyurdu. Ən azı biləcəm ki, o skamekada semiçka çıtdırmayacaq, qışqır-qışqır danışmayacaq, avtomobildən zibil atmayacaq və s. özlərin belə mədəni insanlar olacaq. Çünki uşaq vaxtdan başlamalı. Düzdür, mənim sizi təqdir eləməyim o qədər böyük əhəmiyyəti yoxdur. Sizi təqdir edən insanlar, böyüklər təqdir eləyirlər. Yəni, çox gözəl yoldur. Yəni, həqiqətən o qərarı o qədər yerində vermişsiniz ki, yəni, bizdən yəni, özümüz də əlimizi üzmüşük demək olar ki, bunu tam depresiv vəziyyətdə, yəni, belə nihilizm mənasında demirəm. Amma çox gözəldir ki, yəni, onu düşünürsünüz ki, bu insan simiska atmasın yerə deyə eləyirəm. Başqa şeylər, əgər onu atmasa, başqa şeylər deməli var ki, onu eləmir. İndi sualım başqa istiqamətdədir. Yəni, bunu eləməkdə, uşaqlarla işləməkdə, bu insanın, yaxud da ki, bundan əvvəlki işlərimizdə də, elə bir ürək yanğısı hiss olunur. Yəni, ürək qoyursunuz. Bəli. Bu ürək yanğısı, ürək ağrısı bu insanın bir dərdi olduğunu göstərir ki, bu insanın insanlara çatdırmaq istədiyi bir dərdi var. Bəli. Nədir Bəhram müəllimin dərdi? Elə dedikləri öz. Söz altı məna hamısını düzdür artıq, mən daha nə deyim. Bilirsiniz, o Cəbiş müəllim də var, deyir. Deyir, Cəbiş müəllim, bu qazdığımız akoplar var. Dur, bizə köv. Deyir, əgər mən bilsəm ki, bu akop qazdığım, heç olsun bir insanın xilas edəcək, onda mən deyir, dünyanın ən xoşbaxt insanı olacaq. Bu Cəbiş müəllim deyir. Şalımın ən sevdiyi filmlərdən biridir. Mən də o çap elədiyim, bir gün sizə gətirmiş o kitablardan. Bəli. Bilsəm ki, o uşağı kimsə oxuyub və təmiz, düzgün vətəndaş olubsa və yaxud alim olubsa və yaxud hansı peşi yənəlibsə, peşəkar olubsa və yaxud çalışıb xoşbaxt olsun. Demirəm, o xoşbaxt olsun, çalışıb, nada staratsın bu işçisliyim. Mən onda özümü rahat hissedəcəm ki, mən də öz məmləkətim üçün, kainat üçün, biraz böyük çıxır da, biraz əstaflı, təvəzükarlı uzaq. Heç olsun 10 milyonluq əhalimiz var. Biz neyiniriz olsun da, Bəhram əm, özünüz çox dəqiq bilirsiniz ki, yəni, biz onsuz da neyiniriz kainat üçün edirik. Yəni, eləyir, deyəndə mən böyük-böyük danışmaq istəyirəm, mən qorxuram.
təqva və təkəbbürlü söhbəti var. Qorxuram belə şeylər. Mən missiyamı yerinə yetirəm. Balaca adam, insan, Allahın bəndəsi öz missiyamı bu gün edirəm. Mən başqa işlərlə də məşğul ola bilərdim. İnanın mən televiziyada aça bilərdim, radioda aça bilərdim, zavodda, xırda, fabrikdə, istehsalatla da məşğul, biznes, restoran, dönər. İnanın mənə, mən getdim o sahəyə. Çünki bu sahədə 2-3 nəfər işləyir, onlar da zəifdirlər. Həm də bu məsələdə maliyyə də zəifdir deyənə yönəlmək. Maliyyə yoxdur. Azdır. Azərbaycanda... Onlar kitabları zəhmət olmasın. Azərbaycanda kitabda qazanmaq mümkündür. Çox... Gəldirəm, deyəcəm, indi mən gəl deyəcəklə Bəhram Bazarda gəl danışırım. Təşəkkür edirəm. Amma oxucuların sayı çox azdır, inanın mənə. Bəhram Əminin kitabları. Evet. Təşəkkür edirəm Bəhram Əmin. Bir-bir baxmaq istəyirəm və göstərmək istəyirəm kadrada, daha sonra yerinə qoymaq istəyirəm. İcazə versinizsə. Bəli. Pravila Povedeniye. Bəli. Rus dilində gətirib Bəhram Əlim bütün kitablarını. Bilməyəm, rus dilində, Azərbaycan dilində, amma onu da qeyd edeyim ki, çoxları mənə deyir ki, niyə sən rus dilində kitab bıraxsın? Deyirəm, bu arada, mən rus dilində bıraxmıram, mən 3 dildə çap edirəm kitablar. Birinci növbədə ana dilimizdə, Azərbaycan dilində. İkinci növbədə rus dilində, sonra ingilis dilində. Hətta çox istəyirəm ki, erməni dilində kitab çap edeyim. Niyə görə onları istəyirsiniz? Gürcəylə, gecəylə, necə erməni? Məndə Qarabağ var. Qarabağ Azərbaycan kitabı var. Məndə Şuşa kitabı var. Məndə digər o... İstəyirəm erməni dilində ki, onlar da oxusunlar öz tarixdir. Doğrudan da necə olub onlarda? Həyəcanlı uşaqlar. Ervan xanlığı və s. Bəli. Bir də burada Ramazan uşaqlar üçün. Bəli. Maraqlı ki, müqəddəs ayda edilən faydalı əməllər. Bəli. Bu hamısı, bu bütün kitabla hansı görürsünüz, üç dildə çıxır. Üç dildə çox deyir ki, o rus dilində, tək rus dilində, rus sektorunda oxuyan uşaqlar üçün də baxam, Azərbaycan bölməsində oxuyanlar, ingilis, artıq fransız dilində uşaqlarımız oxuyurlar, hələ bu ərəb dilində oxuyurlar. Mənim imkanım olsa, inanın, mən bütün dillərdə çap eləyərəm. Bu qədər qətiyyət, Bəhram əm, təşəkkür edirəm. Nəsə, məsəl üçün, hədəfi görmədən bu qədər qətiyyətli olmaq çətin məsələdir. Düz deyə, yəni Allah məsəl üçün güc verir, qüvvət verir. Həmin o yenə qayıdıram xəstəlik dövründən sonra, xəstəlik dövründən sonra yaranan o mənəviyyat ki var. Yox, xəstəlikdən də qabaq var idi, əstəfullah. Təbii, yox, mənəvi var idi, indi artıq güclənib, daha da çox fatalist olsa, daha da çox Allah'a sığana tapsam. Nə görürsünüz, bax, bu indi elədiyiniz, 2024-cü ildə elədiyiniz əməl, İndi uşaqların, məsəl üçün, bu uşaq, bu neçə yaşlı uşaqların üçündür kitablar? 4-12. 4-12. Olacaq, məsəl üçün, 2034-cü ildə bu adamların olacaq 20 yaşı. Məsəl üçün, da. 20 yaşında siz onu necə görürsünüz, əgər bu kitabı oxusa? Einsteinə sual verirlər ki, uşaq şəxsiyyət olmaq üçün etmək lazımdır. Deyir, nağıl oxuyun uşağa, nağıl. Bəs deyir, lap belə möhtəşəm, güclü bir şəxsiyyət olsun, deyir, bir daha da çoxlu nağıllar oxuyun. Mən də bilmirəm, uşaqlar nə olacaq, nə olmayacaq. Mənim məqsədim və mənim ali məqsədim və mənim niyyətim o kitablar çap edib uşaqlar oxusun. Sabahları onlar öz yolu ilə gedəcəklər. Və onlar ən azı heç olmasa gündə 17 dəfə desə, yəkənə budur, vayəkənə istəyim və Allahdan istəsələr və o məqsədə getsələr. Mən bir ardımda o həmən akop məsələsi. Bəli. Hər hansısa o uşaq harasa gəlib çıxsa, Və sabah gəlib mənə bulvarda qoca, Allah taala əgər mənə ömür versə yaşasam o günləri, gəlib mənə desələr ki, Bəhram baba, Bəhram əmi, Bəhram və s. Biz uşaq vaxtısı kitabımızda oxumuşduq, orada bir misal çəkmişdi, mənə yadıma gəlir, o mənə kömək oldu həyatda. O moment mən dünyanın ən xoşbaxt insanı olacağım. Mən onu hiss edirəm. Necə ki, mən 30 il bundan qabaq KV-ni başladım. Və digər insanlar gəlib mənə deyir ki, Bəhram, sən inanırsan, bizim xəstə uşağımız vardı. Biz onu sənin kasetlərinlə müalicə edirdik. Xəstə olurlar, xəstə, yaxşı xəstədir o. Kasetə qoyurduq, uşaq baxırdı, gülürdü, sevinirdi, əhval-ruhiyyəsi qalxırdı. Və yaxud səngərdə olan bizim əsgərlərimiz gəlib qucaqlayırdılar ki, uşaqlar, siz nə edəcəksiniz? Ermənilər finalda tutdunuz, bizi bir dənə güc verdiniz o vaxtda, deyir. Biz de, ataka gedəndə gördük ki, aha, haradasa qələbəmiz vardı, heç nə yox idi. Heç nə. 17-18 yaşlı uşaqlar canan getdi, erməniləri yıxıb sürüklədi finalda. Gəldi bura, millət çaşıb qalmışdı, hər yerdə ucuzluq. Neftçi oynanmır, əsəri şey, çimpiyatında, qaya oxumur, Müslüm maqama uzaqlaşmış, Polad Mübüloğlu artıq nazir olmuşdu. Bir daha KV-nin şükləri idi biz.
17, 18, 19 yaşımız var. Getdi, ermənilərə qalib gəldi, kubuka, bakı gətirdi və ondan sonra millət başa düşdü ki, aha, hələm nəsə var, hər adası qalib gələ bilir. Sonra arxasınca Nazım Hüseynov gəldi, judo 92-də Barcelona çempion, olimpiya çempionudur. Aha, insanlar gəldi özünü, yavaş-yavaş, hakimiyyət dəyişdi, iyi başladı, qələbələr. Bir gün də oturmuşuq, toylarda Şuşa mahnısı qəşək, rahat rəqs edirik. Qabaq bu son 30 ildə rəqs eləmək olmurdu. Əlimizdə qolumuzu açırdıq, amma belə içərimizdə o, bilməm, Azərbaycan sözü çox sönmüş idi. Amma indi fikir verirəm toylara, kişilərimiz də, qadınlarımız da rəqs edir, rahat rəqs edir. Küçüyə çıxanda, turistlərə qarşılanır. Çünki belə bir anlayış var, torpaq namusu, Ali Başkomandanımız bizə o torpaq namusumuzu qaytardı. Allah qəni-qəni rəhət mümət edilsin şəhidlərimizə və qazilərimizə möhkəm can sağlıq versin. Çiyimizdə ağırlıq var deyil, cərist. Onu da belə atdı, indi rahatıq, rahat veriliş edirik, rahat danışırıq. Qabaq nə qədər danışırdı, içimizdə bilirdik ki, biz hələm yox, olmaz, indi rahatıq. Və orada sönülə, dünə Paşinyanın çıxışına baxdım. Əgər ermənilər onun arxasıca getsələr, inşallah, gələcəkdə onun üçün heykəldə qoyacaqlar, inanın mənə. O çox düzgün şeylər danışır, deyir ki, bəstəründə də artıq fantaziyalarına yaxşı. Adekvat variantı o təklif edir. Bəli, ona görə biz də gərək, özümüzdə onu necəsə olaraq, mən yox, məcud cətin olacaq. Amma gələcək nəsil, biz başa düşməyik ki, biz onlarla qonşuyuq, mümkündür, biz istər-istəmiz sərhəd oradadır. Normallaşlar, malı yox bu münasibətləri ki, ölüm olmasın, itki olmasın, iqtisadiyyatı qalxsaq. Mən ən böyük arzum istədik, biraz gülməli sürdə indi 24-cü ildə. Gələcəkdə dünya və yaxud Avropa çempionatı keçsin. Qabaqlar iki ölkə edirdilər. Ukrayna ilə Polşa elədi, Koreya ilə Yaponiya elədi, dünya Avropa futbol üzrə. Mən istəyirəm ki, üç ölkədə olsun. Birinci dəfə müəffəq edirəm, heç yəni danışmıyor. Gürcülər, Tiflis, Ayrevan və Bakı. Üç ölkədə, paytaxtlarda Avropa, ya və yaxud dünya çempionatı keçsin, qatarlar işləsin, təyyarlar, bütün dünya qarşısı bura. O zaman da Azərbaycan yığması orada oynayır, təsəvvür edirsiniz çempionatda. Necə gözəl eləmək olar və biz orada da sübut edəcəyik ki, yəni demək, istəmirəm heç kim istəmək, amma dediyim dövlətdə hansısa ən yaxşı təşkil edən biz edəcəyik. Çünki niyə? Çünki biz onu bacarırıq. Bəli, göstərmişik də ki, bacarırıq. Bəhrəman, bəs sizin uşaqlığınız necə keçib, harada keçib? Super keçib. Tanina Guerra deyirdi ki, biz artıq bir dəfə deyil cənnətdə olmuşuq. O da bizim uşaqlığımız olub. Cənnət oldu, problem olmayıb, valideynlərimiz sağ idi, ən xoşbaxt anlar. İndi yetiməm, heç kim yoxdur. Nə atam, nə amam, nə əmim, nə xalam, nə bibim, nə dayım, nə nənəm, heç kim. Təkəm bir də bacımdır. Amma o illər 70-ci illərdə, çoxları da tamaşıçılar yaşamayıb da o illərdə, caman nəsil. İzləyir bizi. Çorna beli baku. Allah, biz neyliyik? Heç də yox idi. Heç deyil, nə avtomobillər vardı, nə özür istəyir, Mercedeslər vardı, nə baxalı həyat var. Orta səviyyədə hamısı yaşlıydı, hamısı vaxtı-vaxtı maaş alırdı. Amma daxili xoşbaxt idi. Və ən gözəl illər olub, mənim 70-ci illər 80-in ortalarına kimi. 88-də çevrildi həyat, o həmən deyəmi kulminasiya, ana xəttimizdə. Artıq bu tərəfə gəlir. İndi də yaxşıdır, əla, indiki uşaqlar böyüyür, onlar xoşbaxt insanlar. Mən demirəm, indi pisdir, indi əladır. Mən axı, öz uşaqlığımdır. Hərdən deyil, Bəhram deyil, Sovet hökumətini, Sovet ölkəsini tərifləyir. Deməli, mən Sovet tərifləmirəm, mən uşaqlığımın o illərinin, o xatirələri... Hansı tərəfində keçib Bakının? Ha? Hansı tərəfində keçib Bakının? Nu doğulmuşam Savetski, Verxnagorn deyirlər, Yasamal, sonra da Kubinka'da. İndi də təzədən Yasamal'a da etmişəm. Amma Bakının hər bir yerini sevirəm.
Hər bir yer. Dincələndə harasına gedirsiniz ən çox Bakıdan? Ən sevdiyim küçə Əzəliyev küçəsidir, Keçmiş Zevin. Orada o küçədə gəzəndə özümü də rahat hiss edirəm. Çoxlar Targova gedir, mən yox, Targova gedmirəm. Və içəri şəhərin müəyyən hissələri var. Geyirəm, hərdən orada otururam, nəfəs alam. Son zamanlar həzz alıram Ağşəhərdən. Yeni tikintilər, yeni binalar, gəlirəm, oturum orada, inanın mən. Dəniz qrandı? Dəniz qrandı, yox, elə Ağşəhərin içində. Bu biz tərəfə gəlsə, bəs məsəl üçün, Mərdəkan, Şüvəlan gəldik. Mən tükür, mən demək olar ki, ilin yarısında da Şüvəlanda yaşayıram. Mayakın yanında 25 il bundan qabaq insan evi tikmişəm orada. Bir ev, evdir, üç otaq balaca belə. Xudmanı. İnsan evi? Hə, üç otaqda, yəni lifti yoxdur, dördüncü mərtəbəsi yoxdur. Şəhərdəki evdə var amma. Şəhərdəki şeydə yaşayırım, burada bina evdə yaşayırım. 11-ci mərtəbə olmalı. Dedim, yəni şəhərdəki evi elə tikdirmişsiniz ki, daxilində özünüz üçün fərqli bir... Yox, şəhərdə mən tikdirməmişəm, çünki ona imkanım yoxdur. İmkanım da olsa tikdirmərəm. Neymə lazım, yaşayıram da qonşularla. Mən neymə lazım problemlərlə üzləşim. Su olmayan da geyim, jəkədim, tək başına. Belə 11 mərtəbədə qonşulara çıxır ki, su niyə yoxdur? Özləri həll edirlər. Özləri həll edirlər. Amma burada tək mübarizə aparmaq var, işıq yoxdur. Qresə zəng var, amma işıq niyə yoxdur? Su niyə gəlmədi? Və qazın üstü. Tək başına neyə lazım? Oturmuşam özüm üçün. Tiflis prospekti, 11-ci mərtəbə. Dənizin səsi də gəlir. Tiflisdir də. Yox, Şüvəlanacaq. Şüvəbəli gəlir. Mən özüm geyirəm. Dəniz, ya dəniz gözləmirəm səs gəs, geyirəm oyla ünsiyyətdə olurum. Kaş ki, mən dəniz olaydım, dənizə sadiq qalaydım, ya sadiqliyimi dənizi göstərirəm. Amma son vaxtlar hiss edirəm dağlara çəkilmə, dağ. Qaba Abşeronu sevirdim, indi dağlara çəkilmə. Bilmirəm niyə, oradan ilərə gəlməm. İnşallah o da əyan olar. Əyan olmasa da elə zövqünü yaşayacaqsın, bitəcəkdə. Haqqınızda bilinən ən səhv şey nədir? Yəni, vaxta qədər də ən səhv məlumat kimi. İstəmirsiniz ki, deyəsiniz ki, ay bələ, bu belə deyil. İstəmirəm bu vaxta danışmaq. Başım ağrır, kim nə istəyir eləsin? Deyəcəm, indi gəl bütün... Ucundan, qulağından da bəhəmək, podcast bax ucun. Mən demişəm ki, mən artıq heç kimdən heç də... Kim istəyir, üzr istəyir, şəhərdə tüfürmək istəyir, tüfürsün. Zibil atmaq istəyir, atsın. Qışqır-qışqır dağırsın. Bəhrəmən, başım bıraxıb məsələn. Hədə özlərim, mən bir dəfə dedim, rəhmətli atam dedi ki, insan kişi xeyaları abrını güdməlidir. Mən bir dəfə dedim, xoşlarına gəlmədi, nə istəyirləsinlər? Kim o işlərə baxır, vardır müəyyən bizim orqunla hansı ki, onlar, mən dedim, bundan sonra mən Quranda da yazılıb ki, istəyirsən vur, öldür o kimisə, dəvət elə İslam'a, de ki, Allah və Allah, Quran. Əgər o, onun daxilində yoxdursa, mən heç deyilə bilməyəcəm. Və o daxili mədəniyyət yoxdursa, mən onu heç vaxt eləyə bilməyəcəm. Onu ancaq qanun eləyə bilər, qanun çərçivəsində. Böyük ştraf nədir Azərbaycanca? Cərimələr, cərimə. Ki, bax, tüfürdün yerə, siqaret atdın, 1000 euro, 1000 avro cərimə. Manat da yox, avro. Adam manat, avro da, yəni o... Ya, mən baxıram, müsahibələrinizə siz daha çox avro ilə danışırsınız. Bunun məsələnin altında nəsə var, yəqin ki... Çünki avro bağlıyordu, biz artıq başqa cür nə olacaq, bitcoin demirəm ki. Avro ilə yığırsınız. Yığmaq, yox, şeylə, ser Azərbaycan nədir? Beynim, mən məhsulumun, şey, beynim məhsulu ilə qazarım. Yığıram bura. Bura yox, bura boş şey deyil. Bu gəldi, getdi. Bura yığdın, ha. Uşaqlarıma da demişəm, heç vaxt onlar üçün heç nə eləməyəcəm. Nə ev, nə eşi, nə pul, para. Ancaq elm, ancaq savad verəcəm. Sabah gelmişdi, həkim olmaq üçün, neyrocərrah olmaq üçün, ged ol. Sonra neyrocərrah olandan sonra pulu da olacaq, parası da olacaq, evdə hər şey olacaq. Qızım, rəssam olmaq üçün, ged rəssam ol, özü. Onlar üçün sərmayə qoyum, nəsə pul, para qoyum, məndə yox. Stalin gedəndə bir dənə kitchen var, bir turpası. Rahatlıq. Bayaqları bir video izlədim. Demək, orada deyir ki, əgər sizin qarşınıza indi Ələddinin cini qoyulsa, nə istəyəcəksiniz onunla, məsəl üçün? Hı. Deyir ki, yəni, sayır da məsəl üçün də, sayır ki, məsəl, nə istəyəcəksən, 1 milyon pul istəyəcəksən, ev istəyəcəksən, maşın istəyəcəksən, nə istəyəcəksən? Deyir, həyatda əgər o cin çıxsa qabağınıza filan utopik danışır, elə bir şeyə sahib olun ki, 1 milyonu həmin o vaxtdan sonra da, məsəl üçün, 1 milyon gəldi, 1 milyonu olmayan adam əvvəlindən, 1 milyonu elə
2 ayda qutara bilər, 1 ilə də məhv eləyə bilər. Həmin o 1 milyonu qazana biləcək arxayınlığa, zehniyyətə sahib olun ki, mən istədiyim vaxt həmin o 1 milyonu qazana bilərəm. Ən azından həmin yola çıxa bilərəm ki, o motivasiya var, mən 1 milyonu qazana biləcək adamım. Siz də övladlarınızda o görürsünüz. Görürəm, yox, onları hələ tərbiyə edirəm. Söhbət milyondan gedir, söhbət gelir ki, gələcəkdə onlar istədiyi şeylərə əl ata bilsinlər, götürə bilsinlər, qazana bilsinlər. Xanım qız artıq bitirdi institutu keçən il. Oğlum da 4-cü kursdadır, neyrocərrahiyyədə xaricdə oxuyur və istəyir ki, gələcəkdə burada o sahəni, səhiyyə sahəsini qaldırsın. O məqsəd qoyub qabağına, deyirəm ki, get də. Yəni, vətənə bağlıdır. Çox, yox, mənim övladlarım vətənə bağlıdır. Orada yaşanır. Olan babaların, nənələrin qəbri buradadır. Onlar o yana gedməyəcək heç vaxt, gələcəklə. Amma gəl deyirəm, ha, estağfurullah, kim gedir? Onları mən heç nə demirəm, ha, birdən deyəsiz ki, yox. Kim gedir, əcəb edir, düz edir. Əgər bu adam fleyt də çalarsa, burada orkestrimiz yoxsa, bu yazıq neyiz, gedir İstanbulda, Ankara'da və yaxud digər yerdə orkestrində 2000 euro maaş alır, o əla. Peyğəmbərimiz də salamın vəziyyəti Məkkədə yaxşı olmayanda Mədiniyə getdi. Mədiniyə getdi, sonra qayıtdı da müəyyən vaxtı. Bu insan da əgər o boyda Peyğəmbərimiz iş gücü tapmaya, o dəstək olan olmadısa getdi, gücləndi, qayıtdı. İndi bizdə də elə peşələr var ki, Azərbaycanda o peşələr lazımdır. Hı. Və yaxud hələ tapmamış, bu neynəsin, gedir oraya qazan, amma millətlə o vacib deyilsən hansı dildə danışsın. Vacibdir ki, sən öz millətlə xeyir gətirsən. Bəlkə də Qari Kasparoviç erməni dildir, bilmə, amma bütün dünya bilir ki, bu erməni və yaxud Şarazına olur və yaxud digərlər. Mənim maraqlıdır o, bilmir. Əsas o millətdə xeyir gətirir, hamısı bilir ki, bu Azərbaycanlıdır. Getdi Avropa, dünya çempionatlıdır, gəldi və yaxud IT sahəsində düzəldi Apple-a və yaxud hansı bir şirkətə MAGATE-də işləyir və yaxud Nobel mükafatçısıdır. Əla, mənim Azərbaycanım, hər yer deyirəm ki, mənim Azərbaycanımdır. Ona görə Azərbaycanın ümumiyyətlə 95% Azərbaycanla bağlı var. Nə qədər əsəbi də olsa, getsələr də qayıdırlar burada. Çünki biz beləyik də, biz dünyanın ən gözəl xalqlarından biriyik, valla. Özümüzü... Dünya neçə ölkəsində olmuşsunuz, Bəhram? Neçə ölkəsində olmuşsunuz? 35 olmuşam. Biz neçə şəhərdə də. Sizdə də elə bir hal olub ki, xaricdə olduğunuz zaman bir müddətdən sonra da o belə o abı havası keçəndən sonra işıqlı Bakı üçün, sırf Bakı üçün də arxasınız. Üçüncü gün. Üçüncü gün. Üç gün bəs eləyir. Hə, üç gün bəs eləyir. Ola bilsin ki, hansı işə görə gedim ora. Və orada da inan Bakı üçün düşünürəm, Azərbaycan üçün düşünürəm. Geyib baxıram, deyirəm, bu nə qəşəng işıqdır. O necə qurub, Alman, Fransız. Ki, mən onu gətirim Bakıya. Azərbaycanı tədbiq edib, burada həyata keçirək. Qəşəng könlək, qəşəng eynək. Ki, bu necə elədi, bu necə... Və yaxud baba t-shirt markada gördüyüm xaricdə bunu edib, gətirdim, bunu tədbiq elədim burada. Ancaq onu düşünürəm. Gedirəm, istirahat edirəm, baxıram, amma mən bura gəlirəm, buranın adamıyım, mən bura bağlıyım. Mən istəyirəm ki, dünyanın ən gözəl ölkəsi olsun. Bu, bir adı cin məsələsi. Elə bir o sual mənə verəcək söz ki, birdən də əstafalı, utopistik də olsa, dediyiniz kimi, utopiya da olsa, nə istəyərdim ondan? Aha. Mən istəyərdim ki, birdən də bir çıxdı qabanmış ki, nə istəyirsən? Mən nə istəyirəm? Mən istəyirəm ki, Azərbaycan xalqı dünyanın ən xoşbaxt xalqı olsun. Ən xoşbaxt xalqı. Nə üçün? Əgər hər bir azərbaycanlı söhbət millətdən gedmir, yəni vətəndaşlıqda mən xalqlara, millətlərə bölmürəm. Burada bu ərazidə 10 milyon hamımız yaşayırıq. Necə ki, hamımız bir yerdə mübarizə apardıq, torpaqlığa qaytardıq Allahın izni ilə. Hər bir vətəndaş xoşbaxt olsa, mən də xoşbaxt olacaq. Baxca, o qəşək köynəyə gidib, qəşək şalvar, qəşək kameralı var, Sony-dir. Biz bunu avtomobil, hamısı xoşbaxtdır da. Heç kimi qıbdə eləmir, heç kimi zavidot eləmir, heç kimi paxılını çək. Hamısı xoşbaxtdır, hamısı salatlı yox. Bir yerimiz ağrında oturup fikirləşmir, bu İran aparaq, Türkiyə aparaq və ya gedək Almanya aparaq. Öz həkimimiz var. Və yaxud körpünü sökürük, gəlib Yaponu demirik ki, gəlib onu sök, öz mütəxəssislərimiz var, öz injinerlərimiz var. Körpü getdi, bir dənə yol sağa. Ən böyük arzumdur o birinci keçmiş
rəhmətli körpü Qaqarin adına Cavanşirə. Oradan birinci mən keçim inşallah. Ne, heç olmaz üçüncü. Ki, ləzzət alınma ondan da, ki, bunu elədik də. Halbuki Qaqarin deyil. Qaqarin o körpüsü çoxlağı köyünə Bakılılar Qaqarin deyil. O Qaqarin onun aidiyyatı yoxdur. Yəni, heç yerdə bu informasiya kimi belə. Qaqarin körpüsünün. Qaqarin, ona görə ki, orada küçə vardı, Qaqarin küçəsi. Küçənin adını qoymuşlar ora. Amma rəsmi heç anda gelmir ki, Qaqarin deyil. O adı verilməmiş. Ana, o köyünə Bakılılar Qaqarin, harada görür ki, Qaqarin, o Qaqarin deyil. Cavanşir verdilər bu yaxınlarda. Buna konkret cavablar istəyəcəm bəzi cavablar, Bəhram müəllim. Danışdıqca... Çay verək, sən çay, çay. Mütləq. Təşəkkürlər. Bəhram müəllim, deməli, danışdıqca özünüz də hələ bir həmin o uşaqlıq illərinə qayıdırsınız. Uşaqlıqdan indiki dövrə hansı xarakteriniz qalıb? Məsələn, səmiyyət. Necə səmimi olmuşam uşaq vaxtı. Bax, indi görürsünüz, veriliş geridə artıq yarım saat, 40 dəqiqədir, bəlkə gedir veriliş. Səmimiyyəm, özümdən durub fikirləşməyəm ki, belə olsa, elə olsun. Səmimi, rahat, rahat. Buna görə fəxr edirsiniz? Yox, əslab, fəxr edir. Nə mənada? Yəni ki, bu xarakteri ki, məndə tək ki, məsəl üçün, ola bilər bu xarakter genetik olaraq keçib də məsələn? Genetik olub, atamdan keçib, 100%. Atam da deyilir. Səmimi. Ən çox axtarılan şey də indi bu deyil. Buna görə mən, məsəl üçün, atama minnətdar olardım ki, səmimi olduğuna görə mənə də genetik səmimiyyət ötürüb və mən səmimi qala bilirəm. 52 yaşına qədər də qalmışam. Buna görə mən fəxr edirəm. Mən fəxr edirəm, sadəcə o, Allahıma çox sağ olurum ki, mən beləyəm. Mənim atam da belə olub, yəni. Atamı da Allah Taala eləyib, səmimi. Haqq tələb adamsınız. Bu yaxınlarda bir sizin də döyüşünüz olmuşdu. Döyüş deyirəm buna. Bir açıqlama vermişsiniz də, yəni izləmişəm bunu Tarqovda. Nahaqlığa, haqsızlığa bir yumruq qaldırmışsınız. Bəli, xarici turistdən. Turist idi bizimki idi, xoşuma gəlmədi hərəkəti. Bir bazı yüngür varı başa saldım o ki, elə eləmək olmaz. Cavanlıqda da belə hadisələr olub. Zəhmət olmasa birini danışın da bizim üçün. Ya. İndi uşaqlar baxar verilişə, sabah elə biləcək elə ki, düzgün yoludur. Əsas başa düşdüm ki, əl qol atmaq çox da yaxşı şeydir. O laf axırıncıya, belə laf axırıncı, sözlə çalışmaq lazım, sözlə. Amma cavan vaxtı birinci əl atdığınız şey. Yox, yox, sözlə başa salmışam həmişə, uşaq vaxtında elə. Çünki atamla elə görmüşəm. Söz, ikinci söz, üçüncü söz başa, ikinci söz başa, dan, prav bakıma belə gedir, tadak. Heç bilmir ki, nə baş verdi? Hə, nə baş verdi, ikinci dəfə. Bir də ayılır ki? Hə, ayılır ki, o, biz. Ya bağışdı, ya təcili yardım gəlir, ya mənim üçün gəlir deyir. Həmişə döyməmişim, mən də döyülmüşəm, bu normal bir şey. Bəhram müəllim də döyüldüyü vaxtlar olub. Bəhram müəllim, əsas məsələ kodekslərdir. Yəni, o mərhələyə gəlib çıxan məsələyə qədər olan inanclardır, qorumaq istədiyiniz normalardır. O kodekslər var, ha, sizin üçün önəm daşıyır, mən bildiyimə görə. Çünki sizi ona, o şəxsə yumruq atmağınızı gətirib çıxardan şey əxlaqi normalardır. Bəli. Nəyinsə normasıdır. İndi əxlaqi norma deyirik biz ona. Bu normalara da yəni genetik olaraq sahib olmuşsunuz, yoxsa bu Bakı mühiti sizi yetişdirib, olduğunuz əhatə sizi yetişdirib ki, bu əxlaq normalarına riayət olunmalıdır? Mən atamdan görmüşəm. Çünki mənim atam da elə idi. Atam da elə idi. Atam o üzr istəyən Bakılıların bir sözü var. Bir qeyriyyətliyi, bir namuslu qəbul eləmirəm. Əgər mən görürəm mənim Azərbaycan xanımına, qız xeylarını sataşırlarsa, və yaxud tək bizimki yox, xarici olanı laf başımı cümbur elə bir yadımdan çıxardıram ki, mən kiməm, neçəyəm, nə bilim, haram, nə, medalçı və orucunu almış bir insanam və yaxud əstafı, özür istəyəm, əməkdaram. Yadımdan çıxır, məndə o qam olur başıma, məndə başqa şeylə olur ki, o moment la tutuzdurmaq lazımdır. Ki, sən Azərbaycan özü də o dediyimiz şey, qız xeylağı Azərbaycan milli paltarındaydı. Və turistlər onu sataşdılar və oradakı oğlan da onu təklif elədi o həmən o turistlərə, şərqdən gəlmiş turistlərə. Mən onu dözmədim, mənə partladı, gözümə qan gəldi ki, sən neynisən, belə şey olar. Ona görə, hər şey yatdı. Ondan bəlkə 39-cu bölməyə düşəcəkdi, ondan sonra problem olacaqdı, gəlb çəkəcəkdi, ondan sonra fikirləşdim ki, nə oldu? O moment mən dözə bilmirəm. Alınmır da, çünki mən ona anam kimi baxıram, bacı kimi baxıram, nə bilirəm. Götürmür də, mən götürə bilmirəm. Halbuki bəlkə mənə tutub öldürə bilərdi orada, ola bilərdi. 20-30 nəfər dayanmışdı qabağında. Amma gördülər ki, mən düzgünüm çəkirdilər qalara. Xalas. Orada olan insanlara... Xalas. Kulli mafi. Xalas eləyiblər məsələn. Bəhram əlim, 24 yaşlı Bəhram qayıtsaq.
Bəli. Onunla dostluq edərdiniz? Ya, deyərdim, get adam ol. Bəs, nə oldu babışıza, get. Bilərmə, peşəyə gəlmə. Nə oldu bəs 25 yaşından sonra? Həmin o dönmə növbəsində 27 yaşında oldu. 27 yaşında oldu. Sonra 29 yaşında həcc ziyarəti. Ondan sonra astronomiya ardıcılığı istəmirəm. Rahat onu soruşacağam onsuz da. Hə. Nə oldu 27 yaşında? Oldu da oldu. Oldu, keçdi. Şükür Allah indi yaxşı deyir. Müsəlman digər müsəlmanın əyiblərini gizlətməlidir. Siz indi həmin o dostluğu... Bəlkə, maybe, Allah Subhanahu taala da sən əyibləri o dünyada gizlətdi digərlərini. Ona görə, əgər kiminsə əyibli gizlədirsə, öz əyiblərini düşdü. Olub. Olub, şükür Allah, onlardan uzaqlaşmışam. İkisini deyə bilərəm, çocuklar baxır. Birincisi içki idi, 27 yaşında stop dedim. Bu illəri 26 oldu da inşallah uzaqlaşmışam. Ən axmaq şeylərdən həyatımdakı içki. İçki nədir? Bir də siqaret çəkmişəm. Çəkmişəm, o 16 ildə onu atmışam. İyunun 15-i 2008-ci ildə. Sağalimizi mənə də başıma çəkərsiniz siqaretlə bağlı. Hər nöqtə fikirləşəm, mən faşist olmuşam. Şuala avtomobildə qoyurdum, baxıcı yapardım. Siqaret çəkirdim, hər yer siqaret. Şey bu mən düşdü. Şu ala gəl bağçı və yaxud o vaxt Sovetin vaxtı icazə verdilər təyyarədə çəkməyə. Siqaret çəkməyə. Təsəvvürsüz Tu-154 uçuş maskı yarışa gedirik. Bütün kvenşiklər siqaret çəkir. Arvad, uşaq, qarı. Bütün o vaxt normal sayılırdı Sovetin vaxtı. Fıs fıs. İndi baxış o faşizm deyə o ye. Çünki təyyarədə maskı uçsan 2 saat, 3 saat və hər kəs burada da belə şey vardı, kül qabla çıxırdı, mənə oturdu, söndürürdü. Pəncərə açmaq? Pəncərə də açmaq olmadı, skvazinək olurdu. Skvazinək olur, bəli, yarada skvazinək olur. Bəhram əlim, Anar Məhməd xanımdan bağlı maraqlı bir xatirəmizi danışa bilərsiniz bizə. Maraqlı xatirə oldu ki, mən ona borcluyam həyat boyu, çünki o mənə gətirdi. Böyük idmana, KVN-ə mən idman deyirəm, yarıcılıqdır, Allah qaya-qaya rəhmət etsin. Mənim uşaq vaxtı gördü. O artıq Bakı Dövlət Universiteti komandasının kapitanı idi. Mən də 9-cu sinifdə oxuyurdum. Gəldi, gördü mənə səhnədə, aerodrom kepkada oynayırdım. Üstündən 2 ilə 3 il keçdi, mənə gördü. Sən həmən uşaqsan, 189 sayılı məktəbdə aerodromda qədəşə oynayırdı. Dedim, mənə, bir KVN yaradır o, sənə götürəm komandı. 91-ci ildir. Əsr dağılır, dedim də KVN dağılır. Üstündən 3 ay zəng keçdi, zəng gəldi. Mənə dəvət edildi komandı, getdim Moskvaya. Çıxışı 2 dənə sözüm var idi. Ujbolna! I atvet ne pismo neftyannikov zakanchistak. Yuri Qusmu gördü ki, bu uşaq burada yox, burada olur. Qıraqdan yağmışdı, 7 nəfərdə. Ən qıraqda mənə belə cılız, belə arıq uşaq idi. Mənə götürdülər mərkəzi orada, kepka abi. O gün mən hiss elədim ki, ha, yuxarıdan belə nişan gəldi, şıq. Rustam deyir, Boji Pamazı. Gördüm ki, bu mənliydi də. O moment tutmalıyam ayağından, qaldırmalıyam, çevirməliyəm. Çevirməkdən başqa oturub gözlə talə elədi onu ya. Bəli, bəli. Mərkəzdə eləmədi, apardı, apardı, apardı və dədən atdı ya. Salamlayırıq buradan. Erməni mən də salamlayıram. Razı olam ki, o da gələcək verilişlərimizdə dəvət edəsiniz, çıxış edəsin. Həmən şey mən onu hiss elədim o moment. Ki, atacaq. Ki, mənə Allah Taala verdi ki, axırıncı saniyədə girib qaldırıb, qaldırandan sonra da bir dənə dirijen, rast bir dənə, belə rahatlayayım onu, ondan sonra aparım, dədəng eləyim. O dədəngi mən hiss elədim də. Ki, bax, mənim vaxtım gəlib, burada bunu mələməli. Bu günləri Allah Taala mənə o şansı verdi. Amma o şansı eləmək üçün də hər bir idmançı bilir, yəni onu eləmək üçün o orada olmur, o sən əziyyətdən var 5 il, 10 il, 15 il, sən məşq edirsən gündə istəyir əzərlər, istəyir dil, istəyir kitab oxumaqla ki, mən çıxıb erməni və yaxud finalda digər komandadan qalib gəlmək üçün o bütün gün sən parterdə uzanmalısın belə-belə şeylərlə məsələn ki, sabah sənə o lazım onu o eləyə biləsən, öyle belə gəlmir. Amma o qədər məşq edirsən ki, artıq o avtomatım eləyir də, avtopilotla. Məqam üçün doli saniyədir. Rast, rast, girdi, o gün gəldi. O da Allah talı sənə verir ki, Allah. Bunu istəyirdim, gəlirdim buna, verirdim o sənə. Dəmək elə. Planet Paris Bakı ilə bağlı... Düz demirəm. Planet Paris Bakı ilə bağlı maraqlı bir hekayə dinləyir sizdən, Bəhram mənim. Hekayə dinləməyəcəm. Orada da Tahirə minnətdaram, İmanova. Çünki Tahir
Mən artıq KVN-dən getmişdim, 5-6 ildir çıxış eləmirdim. O mənə qaytardı Planet Parniz Baku-ya və qaytarmasaydı mən Planet Parniz Baku KVN komandası teatrında fəaliyyətimi davam etdirməsəydim, bəlkə indi nə deyirlər ona, əməkdar artist almayacaqdım. Çıxıb getmişdi, o mənə qaytardı, aldıq, sonra tərəqqi medalı və s. ikinci nəfəsimiz açıldı və Tahirə mən buradan uğurlar arzulayıram. Tahirə indi həmən teatrın... Qismət olsa dəvət edirik, onda podcast mən dəvət edirəm. Tahir, gəl, al qoşul, burada çıxış elə, çox gözəl verilişdir. Çünki o, özü üçün bir zavod açıb, bir fabrik açıb. Mən onu demişəm ki, ən azı 60-70 nəfər orada çalışır və evini çölək aparır. Həmən cavan uşaqlar orada işləyirlər, həm KVN-də, həm teatrda, həm reklamlarda, həm seriallarda çörək qazanlardı. O balaca bir çıxdı da. O 60-70 nəfər işlə təmin edib. Niyə də yox? Bu işləsinlər, çalışsınlar. Bəhram ağam, hələ də sizə Baxramçıq deyən adamlar qalır. Qalır. Kimsə deyir Baxramçıq. Baxa, Baxramçıq, Baxo. Atam rəhmətli Bibo deyirdi. Normal da, sinif yoldaşlarım Bagiroviç deyilində ki, siz... küçədə kimsə qışqırır Bagiroviç, söylənə bilməyəm ki, çönmədən bir sinif alın. Kimdir? Kim, Bəhram mənim, qayıtmaq istəmirsiniz o dövrə, başa düşürəm. Amma bu sualı da verməliyəm, çünki Verim. Bu maraqlıdır, tamaşaçılar bunu maraqla dinləyəcəklər sizdən. Həmin o dövr bitəndən sonra, rahat duş edin çayınızı, Bəhram mənim. Hansı, yox, mən içəcəm, mən istəyəm, efirdə içəcəm. 27 yaşından sonra, məsəl üçün, əvvəlki olan dost tanış, əvvəlki o görüşlər, əvvəlki o yiyib içməklər, ayrılandan sonra həmin o yiyib içməklər kəsildi filan-filan. Dostluqlara da, yox, üzr istəyirəm, dostluqlara da məsəl üçün təsir elədi. Artıq məsəl üçün həmin o dəvətlərə ki, getməyəcəksiniz siz təbii olaraq, həmin o dostluqlarda biraz zədə görür, yaxud yavaş-yavaş itir, gedir. Biliriz nə demək istəyirəm? Yəni, məsələ burasında ki, bəzi məclislər var ki, ora ancaq sən içki qəbul edirsənsə, səni dəvət edirlər. Mənə bütün məclislər dəvət edirlər. Çünki orada içki... Məni hər bir... Mən o mümkündür ki, kimisə mənə toya dəvət etsə, gedməyim. Arxamı çünki, mən filan kəsin toyuna gəyib, düzdür. İçir özü üçün içir də, o tərəfdə o içir. Mən ki, içmirəm. Mən içmirəm. Mən oturmuşam, mənə hələ masada oturdurlar ki, içməyələr. Çox dərinə getmək istəmir. Bəli, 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 aydın. Və indi söz vermişəm ki, ancaq o adamların toyuna gedəcəm, hansı ki, övladdan tanıyıram. Tam adımla uşağı hansı ki, toyuna gedmirəm. Və atamdan o vaxt soruşurlar ki, Arif, filankəsi toyuna gedəcəsən. Atam bunlar artıq pensiyadaydı. Qəşək əli ilə görsəkdir, jesti var idi. Gedməyini gedməyəcəm, amma iştirak edəcəm. Aydındır. Ya məni, ya yezinə göndərdim ki, ki, konverti apab sağlı olur ki, Arif gəlmiş. Gəlmədi, amma iştirak elədi. Mən də gəlirəm o mərhələyə çatıram ki, artıq görürəm, gücüm çatmır. Həmişə deyirəm ki, siz 10 milyonuz, mən təkəm. Gündə 3 dənə toy gedmək olaram. Yoruluram ondan. Arif. Amma çalışdım imkan daxilində. İştirak edin. Sualımın bir hissəsi bir şeirdən bağlıdır. Şeiriyyətlə aranız necədir ümumiyyətlə? Zəifəm. Zəifdir, ev yoxdur. Bir cümlə, iki misra deyəcəm sizə. Hacarov Buzonalının misralarıdır, beytidir. Salamlayıram buradan Arif müəllimi də. Eyni zamanda Allah şəfa versin ona tezliyicə. Allah səbəb sağ. Misraları qeyd edirəm, sonra fikrimi soracağım sizdən. Əyri yerdən əyriyə baxmaq onu düz göstərər. Sonra soruşur ki, çəp baxıb düz gördüyün düz istiqamətdir məgər. İndi əyri yerdən oturub əyriyə baxanlar onu düz görürlər də. Hərənin öz qəbul etmə məsələsi var. Çəp yerdən oturub, yəni bir-birindən eyni yolda olanlar bir-birlərini dəstəkləyirlər, dəstəkləyirlər, qaldırırlar yuxarıya. Düz olanlar bir-birlərini dəstəkləməlidir də. Siz bu yolda hansı addım atırsınız? Düz, əvvəldə qeyd etdiniz də, söz yox, məsəl üçün kitabları filan 5 məkan daxildə istəyirəm. Düşüncələrinizi öyrənmək barədə. Oğlum, mən əgər bu dediklərinizi başa düşsəydim, mən özüm Arif olardım. Mən çünki mən Arif, ara vermək yox. Mən Arif oğluyam, Bəhram Arif oğlu. Amma özüm o qədər dərin Arif deyiləm ki, o düzdür, Arifə deyil bir işarə lazımdır. Əsas odur ki, həyatda. İstəyirsən əyri ol, istəyirsən əyriyə bax, istəyirsən əyriyə baxıb düz tərəfdən düzlü gör. Bir dənə əstağfurullah, məsləhət görmürəm, heç vaxt məsləhət görməmişəm, heç vaxt. Xoşum gəlmir də kiməsə öyüd nəsiyyət verir, məsləhət verir, təklifdir. Hərəsi öz həyatını yaşasın, başqasının həyatını yaşamasın. Hətta o əyriliyi görürsənsə və yaxud əyri baxsa, o sənin problemi.
gəl, mən onu demə, xahiş edirəm. Öz həyatı yaşı, mənim həyatımda işin olmasın. Mən necə görürəm, mən necə təsəvvür edirəm, elə də yaşamaq istəyirəm. Və heç vaxt mən əyri-əyri, keçən əyri sənsən istəmirəm. Bir arada demə, verilişin ortasındakı kim nə istəyirəsin? Çox maraqlı bir yerə gəlib çıxdı, Bəhram mənim. Buyur. Bunu soruşmalıyam sizdən. Yəni, tənqid eləmək, bir növdən belə deyək, qınamaq da, qınamaq sizliyi deyil. Qınamaq deyə, ictimai qınaq olmalıdır. İctimai qınaq olmalıdır ki, o hamısı arif ola bilməz axı, hamısı kamil insan ola bilməz axı. Cahillər də çoxdur. O cahillərə başa salmaq lazımdır. Amma o çətindir, çox mürəkkəbdir. Ona görə əgər biz cəmiyyətimizi dəyişmək istəyirsə, biz gələndə orta məktəbin uşaqlardan, çocuklardan başlayaq ki, gələcək 20-30 ildən sonra düzəlsin. Yəni o inşallah, o insanlar ki, hansı ki artı 30, 40, 50, 60 yaşında ona mümkündür. O həyat tərzi beləyir. İndidən başlamalı aşağıdan. Məsləhət verməyi xoşlamayan adamsınız. Amma verilişimizin son dəqiqələridir. Artıq yekunlaşdırırıq verilişimizi. Bəhram müəllim, niyi istəyərdiniz ki, kaş bunu bütün dünya başa düşəydi? Bir cümlə ilə ifadə edin. Cəmin. La ilaha illallah. Təşəkkür edirəm sizə. Sağ olaşa bilərik tamaşaçılarınız. Buyurun. Həmişə kim bilmişəm, bütün verilişlərdə bu sözlərlə bitirirəm. Allah millətimizi qorusun, biz də olan içində. Sağ olun, salamat qalın.